Allahümme salli ala Muhammed ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vessalatu vesselamu ala seyyidina ve nebiyyina ve habibi kulubina ve şefii zunubina Ebil Kasimi Muhammed. Ve âlihi teyyibine tahirin el mukerremin el muntecebin ve la'nu ala erdaihi merdaillah ve munkiri fezailihi mezmerin min el an ila yevmiddin amma ba'd rabbi şirah li sadri ve yessir li emri ve ahlul ugdeten min lisani yefkahu kavli bi hakki zahra ve abiha ve berliha ve beniha ve sirril mustevderi fiha. İbadallah, usikum ve nefsi bi tegvallah ve tegvel kulub. Özümü ve siz, aziz ve değerli müminleri, Allah'ın emirlerine riayet edip kadagalarından çekinmeye davet edirəm. Şükürler olsun Allah'ın sonsuz minnetine, Allah'ın lütfüne ve Allah'ın inayetine ki Allah bize yeniden öz evinde eyleşmek ve özünün emirlerine baş eğmek icazesin lütf elədi. Allah'ın da verirəm öz Allah'lığına xatir, Allah ölen günümüze kadar rahmetinden ve lütfünden verdiği büyük nimetleri, günah ve xetalarımıza göre, üsyan ve nadanlığımız ve cehaletimize göre elimizden almasın. Tamam verdiği nimetler müqabilinde bizi de şükür eləməyə müvəffəq eləsin. Keçen cümə qalmışdıq. Möminlerin barəsində deyilən rivayet ki, möminlərə nə gərək idi? Ki bu möminlərin gərəyi barəsində biz Əyyimi Ətar əleyhimussalamdan müxtəlif rivayetler oxumuşduq. Və axirin cümə qalmışdıq o yerdə ki, əvvəl gələk imanın sabit olması, imanın dayandığı bir nöqtə müsəl insan üçün aydın ola ki, insan hansı xətlərin, hansı məsələlərin və hansı mövzuların üstündə, hansı addımların üstündə addım ata ki və hansı xətlərin üstündə addımlaya ki, insan imanında sabit qədəm qala bilə. Və bunun da xüsusi göstərişi bundan ibarətdir ki, Əhl-i Beyt əleyhimussalam buyururlar ki, bu yolda bəsirəti olmayan insanlar mümkün də əvvəlin hissələrdə addım atalar, amma aqibətdə heç vaxt ömürləri xeyirlə sona çatmayacaq. Bunlar heç vaxt axır aqibətdə yaxşı işlərlə, xeyir işlərlə ömürlərin sona bitirməyəcəklər. Çünki bunların dayandığı nöqtə və bunların atdıqları addımlarda əvvəlin hissələrdə mümkündür yaxşı tərəflər və müsbət cəhətlər görsənə. Amma bunlar nə qədər ki, bunların üzərində qətiyyətlə dayana bilməyiblər, bu cür camiyələrdə insanlar dəstə-dəstə imandan gedərlər və imanın həqiqətin başa düşməzlər. Bilirsiniz, Allah Müteal Qur'an-ı Kerimdə Tövbə surəsində məscidi zirarın barəsində danışır ki, onlar bir qrup uydular ki, bir məscid bina elədilər, özdə zərərli bir məscid. Özdə zərərli müsəlmanlar arasında, xüsusən vurğuluyur iman əhlinin arasında, iman gətirənlərin arasında, möminlərin arasında təfriqə və nifaq üçün. Qəziyyəsi bilirsiniz hardan başlayıb, mümkündür bir hissəsini işləsiniz və növbəti hissələrindən bixəbər olasınız və o qədər də barəsində məlumat olmaya ki, Allah müteal səcdə olunan yerlərin, iman əhlinin əgər sabit xəttlər üstündə dayanmasa, aradan getməyinə vəd verib. Ki bu mövzuya çox diqqətlə və xüsusi bir dənə mətləb olduğu üçün xüsusi diqqətlə buna gərək qulaq asasız və bu mövzuların barəsində vaxt elədikcə düşünəsiz, nə idi o səcdəgah ki, o səcdə olunan yer ki, iman əhlinin imandan getməyinə Allah müteal vəd verir. Zirar məscidi bilirsiniz, Həzrət İslam Peyğəmbəri Muhammed el-Mustafa sallallahu aleyhi və aleyhi və səlləm
İslam peyğəmbəri Təbuk müharibəsinə azim olunmuşdu. Əzmi buydu ki, qərarı buydu ki, Təbuk müharibəsinə gedirdi. Müslümanlardan bir qrup gəldilər İslam peyğəmbərinə, dedilər ki, ya Rəsuləllah, biz istəyirik Qoba məscidinin ətrafında, Bəni Salim qəbiləsində, Qoba məscidinə yaxın bir yerdə bir dənə məscid bina eləyək. Və səbəbimiz də bundan ibarətdir, məqsədimiz də bundan ibarətdir. Həmən o yerlərdə bəzi insanlar xəstədilər, məscidə gələ bilmirlər. Bəzi insanların yaşları keçib məscidə gələ bilmirlər. Və bəzi insanlar, məsələn, xüsusən yağışlı gecələrdə, onların ki, sən olan məscidə gəlmək imkanatları yoxdur. Bunların bu müşküllərin aradan bərtərəf eləmək üçün biz istəyirik burada bir dənə məscid bina eləyək, məscid təsis eləyək. Hazreti İslam peyğəmbəri dedi ki, buyurun Allahın o evin ki siz bu niyyətə eləmişsiniz, inşallah bina eləyərsiniz. Ki və sözlərin axırı oldu, ya Resulallah, indi ki sən müharibiyə əzmikarsan, gedirsən, indi şəraitin yoxdursa əgər, qaydandan sonra gələsən, o məsciddə bizlə sən bir arada namaz qılasan. İslam peyğəmbəri dedi ki, əgər Allah istəsə, qaydandan sonra mən o məsciddə sizi ilə namaz qılaram. İslam peyğəmbəri getdi Təbuk müharibəsinə. Müharibədən qaydandan sonra, o zaman ki hələ peyğəmbər məscidə daxil, hələ şəhərə daxil olmamışdı, Mədiniyə çatmamışdı, bunlar İslam peyğəmbərinin qarşısını kəsdilər. Ya Resulallah, sən gedəndə müharibəyə bizə söz vermişdin. Qaydandan sonra burada bir məscid bina eləmişik, orada bizi ilə namaz qılasan. Ki İslam peyğəmbəri müharibə rəfəsində istəmirdi o məscidin barəsində əleyhi sözlər deyə. Müharibə dönəmində müsəlmanların fikri barəsi fikrində pərakəndəlik yarada. Və müsəlmanların arasında ayrı seçkilik düşmən tərəfdən görsənə. Peyğəmbəri bunun barəsində söz deməyi müsəlmanlar arasında böyük bir təfriqənin yayılmasına səbəb idi. Ki bu cəhətdən belə bir həssas dönəmdə Peyğəmbər söz deməzdi ki. Eyni halda ikinci cəhət bu idi gərək vəhiy ilahi nazil ola Peyğəmbərə mövzu barəsində xəbərdarlıq verə. Dərhal ki Peyğəmbərə Quran birbaşa qəlbinə nazil olub, Peyğəmbər bundan bir xəbər deyildi, bundan baxəbər idi. Peyğəmbər bilirdi bunlar nə məqsədə addım atıblar. Elə bu iki peyğəmbərin bunlar Mədinənin girişində qarşısını kəsdilər ki o məscidə daxil olsunlar. Hazreti İslam peyğəmbərinə Allah mütəal vəhy elədi. Həmən Tövbə surəsi 107-ci ayəni ki, onlar bir məscid bina eləyiblər, səcdə olunacaq yer bina eləyiblər ki, o bir dənə zərərdir müsəlmanlar üçün və möminlər arasında böyük bir təfriqənin yayılmağına səbəbdir. Peyğəmbər, o yerdə ki, əvvəldən təqva üstündə o bina qurulmayıb, gedib orada namaz qılma. Gedib orada sən qiyam eləmə, yəni orada namaza durma, ibadətə belə layiq deyilsən o yerə addım atasan. Baxın, İslam peyğəmbəri söz dedi bunlara ki, bir neçə nəfər malik idi və başqa bir neçə müsəlman idi, malik əşlər deyil də başqa bir malik idi. Digər müsəlmanlara dedi ki, oranı dağıdandan sonra yandırın, şəhərin zibilxanası elan eləyin bu yeri. Ki ayə, bunun zahirində heç bir pis bir iş yoxdur. Peyğəmbərin gördüyü bu işdə zahirən yaxşı hərəkətlər mümkündür görsənməyə. Hər şeyin zahirindən hökm eləyənlər və daxili niyyət nəyə xidmət eləyir görməyən insanlar daim bu cür şeylərə etiraz eləyiblər və daim Peyğəmbərin əleyhinə müxalifətə qalxıblar. Ki bunlar, baxın bu məscid hardan təsis olunmuşdu. İndi sual edirəm mən sizdən. Müsəlmanlar, neçə illərdir namazdasınız? Bu məscidin təsisatının hardan olduğu barəsində nə qədər məlumatınız var? Bu məscidi kimlər bina eləməyi demişdilər? Bu bir nəsrani idi. Bu bir nəsrani idi. İslam peyğəmbəri hətta peyğəmbərliyə seçilməmişdən qabaq. O cəmaatın arasında vədi bu vermişdi ki, burada bir axirin İslam peyğəmbəri zuhur eləyəcək. Vədi verən həmən nəsrani, Əbu Amir. Bir qrup onun başında cəm olmuşdu. Özü Xəzrəc tayfası buna xüsusi məhəbbət eləyirdilər. Buna xüsusi ehtiram eləyirdilər. O zaman ki İslam peyğəmbəri Məkkədən Mədiniyə hicrət elədi. Cəmaat İslam peyğəmbərinin başında cəm oldular. Bu Əbu Amir artıq özünün heç bir qüdrəti, heç bir hörməti, heç bir cəmaat arasında dəyərinin olmadığını gördü. Bu Əbu Amir ki bunun başından cəmaat pərakəndə oldu. Bədir müharibəsində müsəlmanlar xüsusən qalib olandan sonra gördülər İslam daha çox yayıldı. Bu həmən Əbu Amir Nəsraninin başında da heç kim qalmadı. Durdu gəldi Məkkəyə, Məkkədə
Uhud müharibəsində böyük cinayətləri bu elədi. Salamun aleykum. Bunun əliylə, özə bilirsiniz hansı işləri görmüşdü? Həzrəti Peyğəmbərin ayağı düşüb, mübarək alnı yaralanan, mübarək dişi sınan quyunu bu qazdırmışdı Peyğəmbərin barəsində. Həmən o şəxs ki var idi, Peyğəmbərə quyunu o qazdırmışdı, həmən bu Əbu Amir Nəsrani idi. Ki bu o zaman gəldi Təbuk müharibəsində, belə üzr istəyirəm, Uhud müharibəsindən sonra gəldi müsəlmanlar üçün böyük müşküllər yarandı. İslam Peyğəmbərinin bərəkəti ilə Allah müşkülləri aradan apardı. Və müsəlmanların işi səlqə və səhmana düşdü. Bu baxdı artıq Mədinədə bunun barəsində nə fikir və nə təfəkkür var. Mədinədən qaçdı Ruma. Rum şəhərində gəldi, bir rivayət var, Rumun rəhbəri ilə heç görüşə bilməmişdi. O Əbu Amir o şəxs idi ki, Peyğəmbər onun barəsində fasik cümləsini işlədib və ona ad verib, Əbu Amir yox, onun adı qaldı bugündən sonra Mədinədə, müsəlmanlar arasında fasik, günah əhli, fəsad əhli. Baxın, bəzi tarixçilər deyir, heç gəlib Rumun rəhbəri ilə görüşə bilmədi, amma qətiyyət tarix budur ki, o gəldi Rumun rəhbəri ilə görüşdü və müsəlmanlara hücum təhrikatın Rumda yaradanlardan biri oldu. Baxın, oradan sifarişi kimə göndərmişdi? Mədinədə Peyğəmbərin ətrafında olan müsəlmanlara. Dedi, siz bir iş görün ki, Rum sizə kömək eləyəcək İslamı yıxmaq üçün. Peyğəmbər məktəbini aradan aparmaq üçün iş görün. Amma Mədinədə olan adı müsəlman olub münafiklər, baxdılar ki elə bir iş görə bilməzlər, Mədinədə aşkara Ruma dəstək versinlər, neynəsinlər. Sifariş buradan gəlmişdi, Mədinədə, mərkəzdə bir məccid təsis eləyin, o məccidlə müsəlmanların arasında bir təfriqə yayın, müsəlmanların arasında bir ayrı seçkilik salın, özdə o müsəlmanlar ki onlar ayrı seçkilik qorandan sonra, onlar ki təfriqəni yayandan sonra, onlar ki bu çaxnaşmanı yayandan sonra, qulaq asırsınız ya asmırsınız, onlar ki bu ayrı seçkiliyi yaradandan sonra, o Rum ki İslam'a hücum çəkəcək, orada əgər İslam'a qalib olsa, Mədinə olsun Rumun mərkəzi. Mədinə olsun həmən Rumun mərkəzi bir dənə hissəsi. Bütün proqramlar oradan təsis olunsun. Bütün proqramlar oradan icra olunsun. Bəs məscidin tikilməyi Nəsranidən olan Əbu Amirin göstərişi ilə bu səbəbə təhsis olunub. Ayə o müsəlmanlar ki, müsəlmanlar arasında təfriqiyə səbəb olacaq amilə addım atırlar. Bəyəm Quran bunların barəsində müsəlman ünvanında danışır. Həzrəti Peyğəmbər Əbu Amirin simasında müsəlman arasında təfriqə atanlara fis qadın və fasi qadın təsis eləyib. Baxın, bu səcdəgahın özü kim tərəfindən təsis olunub? Heç bir müsəlman tərəfindən yox. Bunlar bir nəsrani tərəfindən addım atılıb. Nə səbəbə? Müsəlmanların həqiqətini aradan aparmaq üçün. Quran deyir, bunlar buna xatir təsis olunub ki, bunlar möminlərin arasında təfriqiyə səbəb olsun. Bəs iman əhlinin barəsində deyilən hədislər bundan ibarətdir. Gərək o imanın nəyin üzərində sabit elədi? Düşündüyü kimi, eyni halda hansı xəttlər üzərində, hansı addımlar üzərində bu imanın sabit saxlaya bilər. Niyə əyinməyi ətar əleyhümussalam buyururlar? Mömin üçün gərəkdir, nə gərəkdir? O şeylər ki, möminlərin imanın sabit saxlayar. Baxın, Həzrət İslam Peyğəmbəri heç Mədiniyə hələ hicrət eləməmişdi. Əqəbənin sözləşməsi gedirdi. 6 nəfər Məkkədən gəlmişdilər, İslam Peyğəmbəri ilə görüşmüşdülər. Gəlmişdilər əslində bunlar Məkkəlilərdən hərbi yardım almağa. Gələndə o 6 nəfərin içində biri var idi, Əyaz. O zaman ki, İslam Peyğəmbəri buna müəyyən sözlər dedi, bu heç o böyüklərindən icazə almadan İslamı qəbul elədiyini etiraf elədi. Hətta onların böyüklərindən var idi, əl atdı yerdən, o xırda daşlardan götürdü, atdılar bunun üzünə. Dedilər, biz bura İslam qəbul eləməyə gəlmişik, sən nə tez elan elədin, biz İslam qəbul eləmişik. Dedi, gördüm, bu kişi bir sözlər danışır. Əgər mən bunun sözlərini qəbul eləyib, buna iman gətirsəm, biz ki, hərbi yardım almağa gəlmişik, Məkkədə bizə kömək olsun. Bu kişinin nəsihətlərinin içində bütün yardımlar qərar verilib. Bu kişinin nəsihətlərinin içində bütün dünya və ahirətin xoşbəxtçiliyi qərar verilib. Siz gəlmişsiniz bir müharibə üçün yardım alasınız, bundan iş bitə, yox. Bu kişiyə iman gətirmək və bunun yolunda sabit qalmaq,
Elə bütün xeyirlərin əvvəli və axirədir. Bütün xeyirlərin başı bundan ibarətdir. Mən buna xatır qəbul elədim ki, əgər bunun yolunda sabit dayana bilsəm, mən bütün yollarda qalib olacağım. Çünki iman yolunda, sabit qədəmçilik yolunda məğlubiyyət yoxdur. Baxın, o əyinməyə ətar aleyhümussalam buyurlar, yənbəğilil mümin, mümin üçün bu gərəkdir, gərək olan işlərdən biri bundan ibarətdir. Müminlər baxsın bunlar hansı cəbhələrə, hansı cinahlara qoşulublar. O müminlər ki, müsəlmanların vəhdətindən iddia elədilər tarixdə, amma onlar özləri müsəlmanların təfriqəsinə addım attılar, onlar elə düşmən üçün ən faydalı cəbhədə durdular. Onlar üçün, düşmən üçün onlar ən yaxşı hərəkata keçdilər. Aya, insan baxıla düşmənin, baxa düşmənin cərgəsindən çıxış eləyirsə, bu çıxışlar kimə xidmət eləyəcək? Və aya, görəsən Quran məntiqi, bu durduğun mövqeydən müsəlmanların arasında sənin gördüyün iş təfriqiyə səbəbdirsə, hansı Quran məntiqi bunu qəbul eləyir? Hansı əhadis bunu qəbul eləyir? Nə oldu adi büdrəmələrdə insan düşmənin qapısında bənd aldı? Bu hansı İslam, bu hansı mömin, bu hansı müsəlman aləmidir? Bu hansı möminə gərək olan işlərdir? Nə oldu sən? Nə tez oldu ki, düşmənlə eyni cəbhədə döyüşdün? Sən nə tez oldun İmam Kazımın haqqın müdafiə eləyə eləyə Harun Rəşidlə bir cəfədə qərarlaşmışsan. Sən nə tez oldu mütəvəkkilə etiraz eləyə eləyə o iki Kərbəlaya gələnlərin qollarını kəsirdi, o iki İmam Hüseynin qapısına gələnlərin əllərini kəsirdi. Nə oldu indi özün o cəfədən, o cinahdan danışırsan? Baxın, Quran-ı Kərimdə Allah Müteal bu qissələri niyə danışır? Quran-ı Kerimdə Allah Müteal bu qissələri niyə nazil eləyib? Bu müsəlman aləmi başa düşsün. O keçmişdəkilərin iştibahına yol verməsinlər. Əgər İslam peyğəmbəri birdən bu camiyələrin arasında olsaydı, birdən İslam peyğəmbəri məscidin viran olmasına hökm eləsəydi, müsəlmanların əksəriyyəti belə qətiyyətlə rahat şəkildə demək olar ki, peyğəmbərin nəğzübillah nifaq əhli bilərdilər. Peyğəmbəri Allahın dinindən çıxmış bilərdilər. Hətta peyğəmbərin barəsində müharibəni qəti bilərdilər. Ki bugünkü cəmiyyətin təfəkkürü bunu isbat eləyib. Və heç kim də deməsin mən eləməzdim. Biz baxırıq camiyədə bu düşüncəyə düşən insanlar hələ peyğəmbərin o gördüyü işlərdən görməyiblər. Onun az bir hissəsini görünənlərə etiraz ediblər. Ayə peyğəmbər görsə nə işlər görərdilər. Aya peyğəmbər məscidin viran olmasını hökm eləsəydilər nə işlər görərdilər. Ki bu qəbildən nə çox misallar çəkmək olar Qur'an-ı Kerimdə. Allah müteal Qur'an-ı Kerimdə heç bir cəhətdən özünə müştərək amili qəbul eləməyib. Niyə İmam Hüseyn əleyhissalam qiyam elədi? Bəni Üməyyə hökuməti ilahidə özün müştərək bilirdi. Diqqət edirsiniz bu sözə. Bəni Üməyyə ilahinin hökumətində özün müştərək bilirdi. Allah müteal vəd vermişdi. Mənim göndərdiklərimdən başqa heç kimin mənim hakimiyyətimdə iştirakı ola bilməz. Bəni Üməyyə ilahinin rizayətindən kənar bir hökumət qurmuşdu. Yəni ilahi hökumətlə özün müştərək görürdü. Belə bir halda məsumlar cihadı vacib biliblər. Belə bir halda məsumlar cihadı vacib biliblər. İndi aya bax, sən hansı cinahdan çıxış eləyirsən? Bəzən bəzi müsəlmanlar mümkündür, tarixin vəhdətindən danışalar, Əli əleyhissalamın İslamda olan vəhdətindən danışalar, İmam Kazımın vəhdətindən, nəticə etibarında düşmən görən işi sən də görürsən, heç bir vəhdətə amil yoxdur. Allah müteal bir neçə dənə and içəndən sonra bir kəlmə deyib. Özün paçlamayanlar xar olacaqlar, özün paçlayanlar müvəffəq olacaqlar. Bu Allahın vədidir. Kimlər Allahın yolunda özün islah eləməsələr, düşmənin hər cəfəsində Allah üçün üsyankar yolunda duracaqlar. Pərvərdigara, o qərarlar ki, əyinməyə ətar əleyhümussalam, bizim imanımızın barəsində vəd veriblər və bizim üçün onlar gərəkdir. İlahi, səni anda verirəm rəhmətinə xatir. Bizi o iman əhlinə gərək olan işlərə müvəffəq elə. Pərvərdigara bizi bəsirət əhlindən qərar ver. Pərvərdigara bizi düşmənin işinə yarayanlardan qərar vermə. Bizi nəfsimiz müqabilində aciz olanlardan qərar vermə. Möminlərin vəhdətin, müsəlmanların vəhdətin əllərindən alma.
Mehribansılığın və məhdətin daha da əfsud elə. İlahi dərgahına açılan əlləri naümid geri qaytarma. İlahi olar ki, bilərəkdən düşmən üçün xidmət eləyirlər. Əgər müvəffəq olub, xoşbəxt olub, hidayət yerləri yoxdursa, tezliklə xaruz əleyl elə. İlahi o kəslər ki, müsəlmanların, möminlərin arasında təfriqə, fitnə, fəsada qədəm qoyublar. Hidayət yerləri yoxdursa, tezliklə məhvun abud, xaruz əleyl elə. Həzrət İmam Əz-Zamanın zuhurun təcil elə. Gəlişi ilə dünya müsəlmanlarına fərəc inayət elə. Kimlər möminlərin, müsəlmanların vəhdətin dağıtmağa hər növü ilə xidmət eləyirlər, tezliklə məhv nabud elə. Həzrət-i Muhammed zamanın zuhurun təcil elə. Gəlişi ilə dünya müsəlmanlarına fərəc inayət elə. Ağanın sayəsində rəhbər müəzzəm və sail füqəhanı yerin göyün bəlasından hifz elə. Kimləri möminlərin, müsəlmanların, Allahın evlərinin, Allahın məktəblərinin barəsində nə məkri, nə hiləsi var, barələrində məkru hilə bərqərar elə. İlahi bizi haqq əhlin sevib, həqiqət əhlinə məhəbbət eləyənlərdən qərar ver. Yaddan çıxan duaları barəmizdə və barələrində qəbul elə. Bismillahirrahmanirrahim. Qul huvallahu ahad, Allahu samad. Ləm yəlid və ləm yulad və ləm yəkul ləhu kufuvən ahad. Sadəqəllahul aliyyul azim. Və səlamu aleykum və rəhmətullah və bərəkatuh. Billah minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin ve salatu vesselamu ala seyyidina ve nebiyyina ve habibi kulubina ve şefii zunubina Ebil Qasimi Muhammed. Allahumma salli ala Muhammed ve alihi tayyibin at-tahirin al-mukarramin al-muntajibin ve la'n ala a'da'ihim a'da'illah ve munkir fezailihim ezma'in min el-an ila liqai yevmiddin. Amma ba'd, Rabbi şirah li sadri ve yessir li amri ve ahlul uqdatan min lisani yefkahu qavli bi haqqi zahra ve abiha ve berliha ve beniha ve sirril mustavdari fiha. İbadallah, usikum ve nefsi bi taqvallah ve taqval qulub. Esselamu ala aleyyin emiril mu'minin ve ala al-hasan ve al-husayn seyyide şabab ehlil cenneti ezma'in وعلى علي بن الحسين زين العابدين وعلى محمد بن علي باقر المنبيين وعلى جعفر بن محمد الصادق وعلى موسى بن جعفر الكاظم وعلى علي بن موسى الرضا وعلى محمد بن علي الجواب وعلى علي بن محمد الهادي وعلى الحسن بن علي الزكي العسكري وعلى الحجة بن الحسن القائم المهدي. Allah'ın sonsuz lütfünə, Allah'ın sonsuz rəhmətinə şükürlər olsun ki, Allah bizə yenidən öz evinə gəliş və gedişin icazəsini lütf elədi. Allahın da verirəm öz Allahlığına xatir. Allah ölən günümüzə qədər rəhmətindən verdiyi bu böyük neymətləri günah və xətalarımıza görə, cəhalət və nadanlığımıza görə əlimizdən almasın. Mövzumuz cümləmizin ikinci hissəsin Həzrət İmam Hüseyn ağanın Əza məclisində kimlər tərəfdən bu məclis təsis olunub, kimlər tərəfdən bu məclis bərpa olunub və kimlər tərəfdən təsis və bərpa olunmuş məclislər davam eləyib. Əvvəlin cümələrdə Əyimi Ətar əleyhimussalamdan rivayət oxuduq ki, və keçən illərdə də onun bir başqa tərəflərindən olan rivayət oxumuşduq ki, Həzrət İmam Hüseyn əleyhissalamın Əza məclisinin təsisçisi, qurucusu və bərpaçısı Allah mütəala özü olub və bütün ənbiyaya Həzrət İmam Hüseyn əleyhissalamın əzadarlığını saxlamağı əmr eləyib. Və Həzrət İmam Sadiq əleyhissalamın o rivayət ki var, elə bir nəbi olmadı ki, 124 minin içində onların biri istisna deyəsən var, Kərbəlanı ziyarət eləməyib. Belə bir nəbi, belə bir peyğəmbər olmadı. Bütün ənbiya Həzrət İmam Hüseyn ağanın Kərbəlada ziyarətin, o yer ki orada İmam Hüseyn şəhid olub, oranı Allah mütəal niyə ziyarət elətdirib? Və yəni bütün ənbiya İmam Hüseyn əleyhissalamın əzasını saxlayıb. Əvvəl cümələrdə bu mövzunu açmışdıq. Allah mütəalın təsis elədiyi məktəbi davam eləmək Allahın əmrinə itaət eləyənlərin əlindən keçir. Və o kəslər ki, ilahinin əmrlərini icra eləyə bilməzlər, o kəslər ki, ilahinin əmrləri müqabilində
boyun əyə bilməzlər. O kəslər ki Allahın əmrlərinə müxalifdilər, əslən onlar Allah təsis eləyən işləri neyə bilməzlər? Bərpa eləyə bilməzlər. Əslən onlar Allah təsis eləyən, Allah quran işləri neyə bilməzlər? Bərpa eləyə bilməzlər. İmam Hüseyn əleyhissalamın əzasını saxlamaq Allahın əmrlərinə itaat eləyən insanların işindəndir. İmam Hüseyn əleyhissalamın əzasını bərpa eləyən Allah və Allah onu tanıyanlara vəd verib, bunlar ilahini tanısalar İmam Hüseynin məclisində eləyəcəklər, təsis olunmuş işi qoruyub saxlayacaqlar. Bünövrəsin və kökün əsasını Allah mütəal özü qoyub. Özü kimlər tərəfdən? Peyğəmbərlər tərəfdən. Adi insanlar tərəfindən qoyulmayıb bu. Əmr eləyən amiri ilahidir, əmr eləyən Allahın özüdür. Bərpaçısı kimlərdir, icraçısı kimlərdir? Bütün peyğəmbərlər, bütün məsumlar. Ki İmam Hüseyn ağanın məclislərin Allah bunların əli ilə bərpa elətdirib və iman əhlin bundan hesaba çəkir. Bunlar bu bərpa olunmuş, bu təsis olunmuş, bu bina olunmuş məktəbi qoruyub saxlayacaqlar ya yox. Ki keçən cümə Həzrəti hansı peyğəmbərin barəsində demişdi rivayət, yadınızda yoxsa yox? Yaxşı. Keçən cümə demişdik Həzrəti Musanın barəsində, Həzrəti İsanın barəsində, ondan qabaqki cümələr ki Həzrəti İmam Hüseyn əleyhissalama əzadarlığı bunlar saxlayıblar. Hətta çətin dönəmlərdə peyğəmbərlər Allaha münacat eləyəndə rivayətdə var Allah mütəal İmam Hüseynin çətin səhnəsini bunlara görsədib və vəhy eləyib Cəbrəil tərəfdən. Ki Həzrəti Nuh peyğəmbər də bu peyğəmbərlərin zümrəsindəndir və bu zümrədən kənarda qalan peyğəmbər deyil. Həzrəti Nuh peyğəmbərin barəsində rivayət var. O zaman ki gəmi düşdü təlatümə, o çətin yerlərdə ərz elədi, ilahi mən keçdiyim dünyanın hər yeri, o yerlərdən ki ötmüşəm, bu qədər çətinçiliklə üzləşmədim. Nə səbəb oldu gəmi gəldi təlatümə və məni ilə gələnlər hamısı bir növ həyacanda və təlatümdədilər. Həzrəti Cəbrəil dedi ki Nuh Allah mütəal istədi, sənə o əza saxladığın o İmam Hüseynin ki məkanından keçirsən, onun hansı yerdə şəhid olacağın bu misalla, bu minvalla, bu üslubla sənə görsədi. Dedi ilahi, əgər bu mən göz yaşı tökdüyüm Hüseynin o məmləkətidirsə, haqqı var bu gəminin bu qədər təlatüm eləməyə, haqqı var bizim bu qədər həyacan və təlaşda olmağımıza. İmam Rıza əleyhissalamın Həzrəti İbrahimin Allahla münacatı barəsində məxsusən xüsusi ürək yandıran sözləri var ki, Həzrəti İbrahim əleyhissalam İsmaili qurban verəndə dedi ilahi, mən istəyirəm bunu sən məndən alasan və məni övlad dağı görənlərin cərgəsində o mükafatdan əlimi boş qaytarmayasan. İmam Rıza əleyhissalam buyurur Həzrəti Cəbrəl İbrahimə nazir oldu ki Allah mütəal bunu dünyada bir nəfər üçün saxlayıb. O da axirin peyğəmbər ki Həzrəti İbrahim, sən onu özündən də çox istəyirsən, onun balaların öz balandan da çox istəyirsən, necə sən onu özündən çox istəyirsən mənim peyğəmbərimsən, mən sənin Allahınam, demə mən onu səndən də çox istəyirəm. Sən bir peyğəmbərsən, insanlar səninlə əqidəsini qururlar ki mənim göndərdiyim rəhbərlərə insanlar öz canından çox qiymət verməlidirlər, mənim göndərdiyim peyğəmbərlərə, mənim göndərdiyim ilahi rəhbərlərə insanlar hər kəsdən çox məhəbbət eləməlidirlər. Mən göndərdiyim qanuna sən baş əyirsən, demə səndən betəriqün ovla özüməm. Sən o İslam peyğəmbərin o qədər məhəbbətin var, mən sənin Allahına, mənim məhəbbətim səndən də çoxdur ona. Sən ki onun balaların ki öz balandan çox istəyirsən, bu məhəbbəti sənə verən mən Allaham. Onda mənası budur, mən səndən daha çox istəyirəm. Deyir Cəbrəil bunu peyğəmbərə Həzrəti İbrahimə deyə-deyə, dedi ilahi, indi bu iş mənim övladımdan baş verməyəcək. Dedi ki, İbrahim Allah mütəal dedi ki, yox bu iş səndən baş verməyəcək. Allah onu başqa bir qurbandan əvəz eləyəcək. O da ilahinin göndərdiyi və fədəynahı. Bizi bihinə əzim Allah mütəal deyir. İsmaili kəsəndə qot göndər dedi ki, bunun əvəzinə sənə böyük qurban verdim. Bunu böyük qurbandan əvəz elədim. Bu həmən İmam Rıza əleyhissalam deyir. Allahın İbrahim peyğəmbərin nəslindən olan nəzərdə tutduğu Həzrəti Hüseyn ibn Əli əleyhissalamdır. Ki Allah bizim cəddimizi
Hazreti İbrahim'in gördüğü iş, duası müqabilinde onu ondan böyük qurbandan əvəz elədi. İmam Zaha buyurdu ki, bunu Allah bir peyğəmbərin qapısında bərqərar elədi. Və peyğəmbərin də göz yaşları həmən bu böyük qurbanın xatirinə idi ki, buna göz yaşı tökmək Allahı tanımağın əlamətlərindəndir. İmam Hüseyn əleyhissalama göz yaşı tökmək ilahi rəftarlarla gedən insanların əlamətidir. Və ilahi rəftarlar müqabilində özün bəndəçilik zümrəsində görən insanların işidir ki, İmam Hüseyn üçün göz yaşı tökülməyi insanlara zəruri bilərlər. Allah səni anda verirəm, rəhmətinə, sonsuz lütfünə xatir, bizi iki dünya İmam Hüseyndən ayrı salma. İlahi, bu dünyanın çətin dönəmləri, bu tez keçən, alladıcı, bu dünyada əbədi qalan bir şey yoxdur, bu ötən dünyada. İlahi, bizi dünyanın bər və bəzəyi ilə İmam Hüseyndən ayrı salma. İlahi, bu alladıcı dünya və mafiha içindəkilərlə bir yerdə bizi bu dünyanın bərbəzəyinə məhəbbət eləyib İmam Hüseyndən üz-üzə qoyanlardan, üz-üzə qalanlardan bizləri qərar vermə.